düğünler aşkar olunursa ya solid düğün ya dediğimiz gibi çistoz düğün mütləq o düğün punksiya olmalı ve oradan morfoloji təsdiqləyici bir material alınmalıdır. Onu da təsdiqləmək olar ya histoloji ya da sitoloji. Ya da sitoloji. Buna deyilir tam mammoloji muayene. Oksigen Klinik Xəstəxanasının təqdim elədiyi sağlam ol verilişinə baxırsınız. Nömrələrimizi xatırladaq. 510-38-04, 510-38-06. Alo. Alo. Tamaşaçı zəngimiz var, onu da qəbul eləyək. Bəli, sabahınız xeyir olsun xanım. Salam xanım, salam. Buyurun, eşidir həkim sizi. Mən anam üçün sizi narahat edirdim. Anam 30 yaşında operasiya olubdu, onda ginekoloji, yəni qadın şey yoxdur da onda. Əvvəllər olub da yəqin ki. Bəli, 30 yaşında olubdu, onda jenskidən heç qadınları yoxdur, üzr istəyirəm, təəccüblüyəm. Buyurun, buyurun. Hal-hazırda anamda döşündə ağrılar var. Artıq bu 2 ildir, 3 ildir davam edir. Bəzən dəhşət dərəcədə o qədər ağrı olur ki, kürək nahiyəsinə vurur. Birində ağrı azdı, birində daha çoxdur. Sağ tərəfdə daha çoxdur. Həmin ağrı müddətində də kürək ağrıyır. Biz başqa klinikalara müraciət etdik. Onda baxdılar OZ-də. Dedilər ki, şiş heç nə yoxdur. Amma özü deyir ki, mən yunan vaxtı əlimi ora vuranda mən onu hiss edirəm. Mənə elə gəlir ki, orada nə isə var. Amma həkim ona diagnoz qoydu, dedi ki, yox, heç nəyin yoxdur. Müalicə də olunur və müalicələr müddətində o dərmanlardan daha da o şişibdir, böyüyübdir, kökəlibdir. Ondan çox narahatdır. Biz onu bilmək istəyirdik. Yəni, biz onu nə edə bilərik ki, onu dəqiqləşdirək görək, onun özünə mi elə gəlir o şiş var, yoxsa həqiqətən də bu yoxdur. Biz bundan çox narahatdır. Anazı neçə yaşı var, xanım? 50 yaşı var. 50 yaşı. Təşəkkür edirik sualınıza görə. Sağ olun, sualınıza görə 50 yaşlı qadınlarda müayənənin belə deyək ki, alqoritmi var. Müraciət edirsiniz bizə, biz fiziki müayənə aparırıq. Ondan sonra biz o görüntünü almalıyıq. 50 yaşda adətən ilkin mərhələdə mammografiya olunmalıdır xanım. Və mammografiya zamanı dəyərlənir o süd vəzin strukturu, xərçəngin əmələ gəlmə riski. Və əgər o risk yüksəkdirsə və müəyyən düğünlər varsa, onlar hamısı dediyim kimi analiz olunub, morfoloji verifikasiya olunmalıdır. Müraciət edin və belə hallarda diqqətli olmaq lazımdır. Diqqətli olmaq lazımdır. Bir daha nəzərinizə çatdıraq ki, Oksigen Klinik Xəstəxanası düz Nərmano metro stansiyasının yanında yerləşir. Hal-hazırda özünüzdə efirdə görürsünüz nömrələri. Xanım, yəqin ki, ananızla birlikdə Yaşar həkimin konsultasiyalarına gələ bilərsiniz. Doktor, sizdə qadın həkimi var ümumiyyətlə bu süd vəzlərinə baxaq? Onu da vurğulayaq, ola bilsin ki, ola bilsin, yox, həqiqətən də, yəni kişi həkiminə konsultasiyaya getməyə utanan və çəkinən qadınlar var, amma xəstəlikdən də əziyyət çəkmək istəmirlər, problemi aradan qaldırmaq istəyirlər. Buyurub müraciət edə bilərsiniz. Oksigen Klinik Xəstəxanasında sizin də problemlərinizi aradan qaldıra biləcək həkimlər fəaliyyət göstərir. Və Oksigen Klinik Xəstəxanasının nömrələri artıq efirdədir. Bizim efirimiz hal-hazırda canlı yayınlanır. Efir vaxtımız artıq sona çatır. Doktor, mən istəyərdim bugünkü günə olan son sözünüzü deyəsiniz. Sizə eşidən tamaşaçılar. Bəli, bugünkü günə son sözü mənim odur. Müraciət etmək istəyirəm bütün qadınlara və demək istəyirəm ki, həkimə müraciət etməyə qorxmayın. Mütəxəssisə müraciət edin. Belə bir yanlış fikir var ki, həkimə müraciət eləyərəm, nəsə məndə taparlar. Əgər o nəsə sizdə varsa, həkimə müraciət edib etməməkdən asılı olmayaq, o inkişaf edəcək və ağır fəsadlara gətirib çıxardacaq. Vaxtında müraciət edin, hər bir xəstəliyin erkən mərhələlərində müalicəsi həm asan, uzaq sonuçlar da daha keyfiyyətli olur. Daha keyfiyyətli olur. Bir də daha çox ağrılar bir daha xatırladaq ki, hansı nahiyələrdə olur, yəni şikayətləri, əlamətləri, simptomları deyək ki, qadınlar eşidirlərsə, o əlamətlərinə müraciət eləsinlər. Bəli, süd vəzlərində ağrılar, ağrıların aybaşı ilə əlaqəsi olması, gilədən müəyyən ifrazın gəlməsi, fikir vermək lazımdır ifrazın xarakterinə, qanlı ifrazat, südlü ifrazat, bir də ki, müəyyən düğünün əllənməsi. Əllənməsi. Təşəkkür edirik, doktor. Sabah eyni saatdə, eyni məkanda sizlərlə görüşmək ümidi ilə bir daha mən xatırladım ki, Oksigen Klinik Xəstəxanasının verilişi efirdə olacaq. Bu günü bu qədər. Hələlik.